Bilirsiniz ki iki məntiqəmizdə, yəni Tərtər rayonunun Talış kəndində və Füzuli şəhərinə köç artıq başlayıb. Ağdam şəhəri Qarabağ Sahil rayonunda ən böyük şəhərlərdən biridir. 100 minlik əhalisi olacaq. Ağdam şəhərində və görülən işlərin miqyası da daha çoxdur. Bugün hal-hazırda orada çox geniş miqyaslı tikinti işləri gedir. Artıq bir neçə məhəllənin, yəni 3 məhəllənin təməli qoyulub, 2 məhəllədə artıq işlərə başlanılıb. Bundan sonra daha 3 məhəllənin demək layihəsi hazırlanır. Yaxın zamanlarda böyük ehtimalla onların da təməlləri qoyulacaqdır. Ümumilikdə bu ilin sonuna qədər biz layihələndirmə işlərinin əksər hissəsini yekunlaşdırmağı nəzərə tuturuq. Gələn ilin əvvəlindən demək bütün bu tikinti işləri başlanılacaq və hesab edirəm ki 25-ci ilin ortasından başlayaraq biz artıq Ağdam şəhərinə və Ağdamın ətraf kəndlərinə Qıdırlı, Kəngərli, Sarıcalı demək kəndlərinə məskunlaşmanı həyata keçirə bilərik. Əlbəttə bunun dalınca digər kəndlər də gələcək. Eyvazxanbəyli, Salahlı Kəngərli, Güllücə. Bütün bu kəndlər hamısı birinci dövlət proqramında qoyulmuş hədəflərə, qrafika uyğun olaraq vaxtı-vaxtında tikilib təhvil veriləcəkdir.